Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda və Abşeron yarımadasında noyabrın 14-ü gündüz cənub küləyinin 15-18 ms, arabir 20-23 ms-də güclənəcək. 14-ü axşamdan 15-ü səhərədə isə şimal qərb küləyinin 15-20 ms, arabir 23-25 ms-də güclənəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən referans AS-A bildirilib ki, Azərbaycanın rayonlarında noyabrın 14-dən 15-nə keçən gecə və səhər bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdən Naxçıvan, Murdaq, Qazax, Gəncə, Balakən, Şəkin, Mərkəz, Daran, Dağlıq, Şirvan yağıntıların leyan xarakterli olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Noyabrın 14-ü axşam, 15-ü gecə və səhər qərb küləyinin 15-20 ms, arabir 23-25 ms-də güclənəcəyi gözlənilir.